Əgər məsələn bir insanın əməlində, bir insanın əzalarının hərəkətlərində nəsə bir fəsad, bir iş görürsənsə, deməli onun qəlbində bu fəsad var. E, Xatırlayırsınız da, qardaşlar, hədislərimdə Peyğəmbər sallallahu əleyhi və səlləm sinəsini işarə eliyərək, "Ət-təqva hünə, hə ət-təqva hünə" hə üç dəfə sinəsinə işarə eləyir ki, təkva bax burdadır, təkva bax burdadır deyir, sinəsini işarə eləyir. Və bunu bəzi insanlar deyir ki, eee, düzgün başa düşmürlər. Bəziləri məsəl üçün fəsad bir əməl üzərində, günah bir əməl üzərində görürsən. Sən deyirsən ki, vəsba bu Allah bunun haram edib, bu əməli etmək bu düz deyil, günahdır, haramdır, bidətdir və s. O isə sənə qarşılığında nə deyir? Deyir ki, ət-təqvə hünə. Hədisi dəlil gətirir. Deyir ki, bax qə təqva burdadır, təqva burdadır. Yəni sanki demək istəyir ki, baxam baxma mənim üzdəki, əzalarındakı fəsad əməllərə, pis əməllərə, mənim qəlbim təmizdir. Qalbim yaxşıdır, düzdür. Bu deyir əslində nədir? Ziddiyyətdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisindəki mənanı, məqsədidir. Bu insanlar düzgün başa düşmür və düzgün yerə yönəltmirlər, istifadə etmirlər. Bədəndə bir ət parçası var. O istah olarsa bütün bədən istah olar. Yox, fəsad olarsa bütün bədən fəsad olar. Deməli bədənin fəsadı, əzaların fəsadı qəlbin fəsadına, əzaların doğru yolda olması qəlbin doğru yolda olmasına bağlıdır. Ona görə də sən əzalarınınla hər hansı bir günah iş görürsənsə, hər hansı bir haq yoldan sapma səndə varsa, bu sənin qəlbində olan xələlə, qəlbində olan fəsada işarədir. Ola bilməz ki, bir insan əzaları ilə fəsad əməllər üzərində olsun, günah üzər əməllər üzərində olsun, qəlbində isə Bunun əksi olsun. Qəlbi tamamilə nur saçsın, təmiz olsun özlərinin iddia etdiyi kimi. Ona görə də biz bu hədisləri qardaşlar oxuyanda necə başa düşməliyik? Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm izah eləyib, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bildirmək istiyi məqsədi nədirsə, onu başa düşməliyik. Yəni bu o deməkdir ki, qəlbində təkva varsa, sənin əzələnlə də bu ishar etməlidir. Təkvanın yeri qəlbdir, imanın yeri qəlbdir. Başlanğıcı ordadır, iradə də İstək də oradan başlayır. Ona görə sənin əzanın artıq bir iş görsə, bu qəlbdən olanı göstərir. İbn Teymiyyə rahimullah bu baxımdan nə deyir? Deyir ki, əzələrin qəlbin istəyindən kənara çıxması mümkün deyil. Qəlbdə olmayan bir şeyi əzələrin etməsi mümkün deyil. Çünki əzəllər qəlbə tabedir, onun istəklərini yerinə yetirir. Bunu bax burada da artıq biz nə deyək qardaşlar, qəlbin həqiqətən mühümliyini və eyni zamanda da təhlükəsini biz Artıq anlayırıq. Yəni insanın qalbi onun bədəninin şahididir, əzalarının şahididir. Əgər sən öz, özün özünü artıq belə deyək, analiz edəndə, özün özünü hesaba sorğuya çəkəndə sən bax gör. Əgər sənin əzalarında bir müxaliflik varsa, bir günahlara meyllilik varsa, bil ki, sənin qəlbindən başlayır bu. Sənin qəlbində də onun ilk qığılcımları. Sən qəiz öz qəlbini islah eləməyə çalış ki, hətta əzaların düzəlsin. Yəni bəzən şeytan gəlir insanı aldadır ki sən onsuz da elhamdullah təvhid əhlisən, iman əhlisən, qəlbin təmiz, qəlbində bu yoxdur. İnsanları acılayırsan, təhqir edirsən, əziyyət verirsən, zülm edirsən və sair və sair, bunu vurursan, bunu söyürsən, amma yox, nə olsun ki, sənin qəlbin təmizdir, sən ona fikirlə. Bu yəni şeytanın nədir? aldatmacasıdır. Yəni sənin əzalarında ona görə nə isə bir naqislik görsən və bunu görmək rahatdır. Yəni insan özünün gün ərzində ailəsi ilə, uşağı ilə, qonşusu ilə, dostu ilə, qardaşı ilə e, müəmmələsində buna fikir versə, bunu açıq-aydın görər. Və o zaman nə etməlidir? Akil insan, ağıllı mömin qəlbinə baxmalıdır, qəlbinin müalicəsinə çalışmalıdır. Çünki bunlar bir-birinə nə dey? mütləq olaraq bağlıdır. Ver başlanğıc da qəlbdəndir, əzadan qəlbə getmir. Qəlbdən əzalara gəlir.